Okula müracaat eden Ağdam rayon sakini Adalet Hasanov ona karşı ayrı seçkili edildiğini iddia edir. O bildirir ki, işle bağlı müracaat eden de şahsiyet vəsiqəsində Qərbi Azərbaycan yazıldığına göre onu işe götürməyiblər. 2016-cı ildən məşruluqda adım var. Dəfələrlə icra rəhbərinin yanında olmuşam, Vaqif müəllimi mənə deyib ki, 10 ildə gözləyə bilərsən. Cənab Prezident İlham Əliyev fərman verdi ki, işsizlik aradan götürülsün, getdim məşğulluğa. Möhbət müəllimlə söz söhbətdən sonra, səsküy yaradandan sonra məni işə götürdü. Bir illiyə müqavilə bağlamışam, dost imimcədə, yaşıllaşmada. Mənə qayıtdı, dedi ki, vəsiqəni verdi, verdim ki, ala yoxla, vəsiqəmə belə baxdı mənim. Vəsiqəni tutulaş, sən Qərbi Azərbaycan olduğuna görə səni mən işə götürmürəm. Cənab Prezidentdən üzümü tuturam, xahiş edirəm. Cənab Prezident, mən Ağdam rayon məmurlarından cana yığılmışam. Mənə bir yerdə sığınacaq bir qıraqda. Sizdən artıq zərərə xahiş edirəm.